Bilmeştirsiz çimen cinsini necə öyrənmişəm? Həm də bilmeştirsiz çimen bunu neçə müddət öyrənmişəm? Həmçinin də bilmeştirsiniz çimen bunu hansı dərs işlərdə öyrənmişəm? Elə isə bu videonu mütləq izləyin. Mənim ingilis dili öyrənməyim elə sizlər kimi yoldaşlar məktəbdən başlamışdı. Məktəblərdə o vaxtı, indi bilmirəm bu günləri tam olaraq eyni qaydada mı keçirilir, amma təxmini dərsliklər olurdu, kitablar olurdu, otururduq, oxuyurduq, çalışma işləyirdik, test işləyirdik, çıxırdıq lövhədə müəllimə danışırdıq və qiymətimizi alıb otururduq. Və bu şəkildə təxmini bir 11 il davam elədi. Və 11-ci ildə bilirsiniz, bu ənənə bu gündə qalıb, onu dəqiq bilirəm. Artıq o vaxtı TGDK deyirdik biz. Universitetə hazırlaşarkən verdiyimiz fənlər arasında ingilis dili də var idi. Məsəl üçün, mən 3-cü qrupdan imtihan verirdim. Və ingilis dilini öyrənərkən o zamanlar da bugün repetitor dediyimiz xüsusi müəllimlər yanına gelirdik. Və o müəllimlərin yanında da əslində xüsusi heç bir şey öyrənmirdik. Yəni, ingilis dilini danışmaq adına, dinləmək adına heç nə dəyişməmişdim. Yenə də otururduq saatlarla, qrammatika işləyirdik, çalışma həll edirdik, test həll edirdik. Və mənim yanımdadır ki, 25 sual olardı. Və hər bala görə 3-cü qrupdan mən hələ də xatırlam 8 bal verirdilər. Çalışırdıq ki, yəni ingilis dili fəninə yüksək yazaq. Amma həmin vaxtlarda heç mən özüm də düşünmürdüm ki, bunun fərqində də deyildim ki, biz ingilis dili adı altında nədir belə işləyirik? Yəni, bu doğrudan mı ingilis dilidir, yoxsa ingilis dilinin qrammatikası haqqında bir bilgidir? Biz o vaxtlar bunu düşünmürdük. Və neysə dostlar, yazdıq, mən xatırlayıram, 22 dənə yazmışdım ingilis o dövrdə. Keçmiş Qafqaz Universiteti, indiki Bakı Mühəndisliyi Universitetinə daxil oldum. Çox maraqlı bir durumda indi insan analiz edir ki, 22 dənə yazan insan kəsli advance sayılırdı. Ən azı upper intermediate sayılırdı da. Necə oldu ki, getdik Qafqaz Universitetində birinci il həmişə foundation oldu, ingilis dili öyrədirdilər. Beginner səviyyəsindən başladım. Biz sanki ingilisdən heç nə bilmirmiş kimi dərsə başladım. Və orada düzdür, bizə yaxşı dərslər keçirdilər. Yəni, ən azından artıq bir fərqli üslub var idi. Biz dinləmə də edirdik xırda-xırda, readinglər də edirdik, writinglər də edirdik. Amma yenə də təkrar edirəm ki, bir ilin tamamında həmişə mən xatırlayıram ki, orada level-lar adlayanda yenə də daha çox qrammatik bilgilər hesabına, daha çox oxuyub tərcümə hesabına imtahanları keçirdik. Danışmaq, dinləmək çox arxa background-da, arxa fondaydı. Birinci ili qutardıq, sonra hərəmiz başladıq, dalışdıq öz ixtisasımız üzrə. Mən beynəlxalq münasibətlər üzərində başladım oxumaq. İndi dərslərimiz yenə ingilis dilidir, amma yenə də ancaq oxu, ancaq araşdır, ancaq yaz. Ayda bir dəfə cəmi çıx prezentasiya 20-30 dəqiqə danış, o da əzbərliyirdik, danışırdıq, bununla dinləyirdik. Yəni, fikir verirsiniz, yəni bütün bu müəssisələr, bax, bunun ardı bu günləri kurslarda da görünür. Sizin getdiyiniz kursda nə edirsiniz, dostlar? Bütün günü danışırsınız mı, bütün günü dinləmə mi edirsiniz mi? Yox, yenə də çalışma, yenə də test, yenə də o darıxdırıcı kitablardan tapmaca həll eləmək, nə bilim, level testləri, progress testləri, nə bilim, placement, cürbə-cür belə, güyək, cool görünən adlar adı altında sizi səviyyə oyunlarına sağlar, beginner, elementary, intermediate. Bilsin necədir, necə mən bayaq dedim, fərqinə varmırdıq, mahiyyətinə varmırdıq o universitetdə, niyə bu, indi həmin bir situasiyadır. Hamı kurslardadır, amma heç kim mahiyyətinə varmır ki, mən bu qədər kursa gedirəm, mən nə üçün bura gəlmişəm, yəni mən 23 yaşında gəlib qrammatikamı test işləmək üçün. Yəni, ingilis dili nədir ümumiyyətli? Yəni, dili biz test işləmək üçün mü öyrənirik, yoxsa ünsiyyət qurmaq mı öyrənirik? Bunu birinci aydınlaşdırmaq lazım. Əgər siz başa düşsəz ki, dili ünsiyyət vasitəsi kimi öyrənmək lazım, onda siz heç vaxt kursa getməzsiniz. Çünki kurslar bunu verə bilməz. Niyə? Çünki ünsiyyət qurmaq üçün sən birinci məni yox, Orxanı, Əlini, Vəlini yox, sən ingilisi dinləməlisin. Dil onundur. Məsələn, peşəkar karyeranda istifadə etmək istəyirsən ingilis dilini. Test işləyəcəksən orada. Hansısa şirkətdə sənə çalışma həll etdirəcəklər. Yoxsa hansısa şirkətdə sənə deyəcəklər ki, məsələn, filan xarici şirkətin bir nümayəndəsi ilə otur danış, məhsul sat, servis təqdim elə və s. Yəni, danışıq lazım olacaq da, dinləmə lazım olacaq da. Bax, mən də illərlə elə hər yerdə ingilis dili öyrənirdim. Təsəvvürün ki, IELTS-da aldım, TOEFL-da aldım, getdim İngiltərəyə. İngiltərədə mən dərk elədim ki, mən ingilis dilini bilmirəm. Çünki niyə görə? İngiliscə danışırdı, heç də başa düşmürdüm. Heç də praktik olaraq heç də başa düşmürdüm. Məndə danışanda görürdüm ki, belə çaşqın baxışlarla baxırlar mənə. Və mənim o vaxtı bir tutorum var idi, Katie adlı xanım idi. Bir dəfə mən ondan appointment deyilə bir görüş təşkil elədim. Dedim ki, Katie, indi bir şey deyəcəm sizə, bəlkə gülməli gələcək, amma mən hal-hazırda depressiyadayım yəni. Mən ingiliscə danışa bilmirəm. Mən TOEFL almışam, mən 5 il ingiliscə universitetdə oxumuşam, mən 11 il məktəbdə ingilis dərsi oxuyuram. Nə baş verir? O məni dinlədi, dedi ki, hansı kitablardan, yəni hardan öyrənmisən dili? Mən də ona saydım da, bu gün sizin kursda keçdikləriniz var, English File, Cutting Edge, Vocabulary News, Oxford Word Skills, Total, Speak Out, ha? Saydım. O gülümsədi ki, yəni bunlar, yəni gündəlik məişətdə istifadə olan danışıq tərzi deyil.
Bunlar akademik kitablardır. Necə ki, bunları öyrənmişsən, nəticədə olub da, yəni, yaxşı testdən bağlayırmışsan. Dedim, yaxşı, mən neyiniyim? Necə ingilis dilini öyrən? Necə bax, sənin kimi danışım? Birinci şərti bu oldu ki, daha doğrusu təklifi bu oldu ki, çoxlu dinləmə elə. Hətta uşaq nağılları dinlə, dedi. Təbii ki, birinci mən də sizlər kimi dedim, nə danışırsan, nə uşaq nağılı? Mən BBC-yə baxmalıyam, mən CNN-ə baxmalıyam, mən advanced sinifində oxumalıyam, mən advanced qrammatika işləməliyəm, bugün tələbələr deyirlər. Misal ki, Azərbaycan dilində normal üzünü 2 dəqiqə təqdim edə bilmir, amma deyir, advanced ingilisdə danışmalıyam, çoxdur belə. Və mən də elə baxmışdım birini, dedim, bu nə danışır, nə uşaq nağılları? Sonra, amma baxdım ki, variant yoxdur. Və onun dediyini elədim, çox yox, 5-2 aydan sonra effektini gördüm. Demirəm 5 saatdan sonra ingilisə super danışdım, amma artıq gördüm ki, açılır artıq beyin, nitq açılır. Deməli, əslində ingilislə danışmaq elə çətin deyilmiş. Yanlış metodları ucbatından biz bu qədər əziyyət çəkilmişik. Bu günləri mənimlə self-study işləyən insanlar bilirlər. Düzdür, mən onlara deyirəm ki, mənim paketim 2 ilə əhatə eləyir. Tələsmə, qaçma, hara gedirsən, nə qazanacaqsan ki, yanlış metodda da 3 aya, 40 günə, 30 günə vədlər verirlər, nə qazanırsan? Hərəsində pul itkisi, vaxt itkisi, əsəb itkisi. Nəticədə 2 il keçir, heç nə yoxdur. Ondan daha ucuz təklif edirik, daha sərfəli təklif edirik, daha az streslə, daha flexible. Yəni flexible nə deməkdir? Artıq hansısa bir binaya, nə bilim, stola, müəllimə məhkum olmursan yəni. Oturursan, qoyursan qulaqçığı, evdə də, çöldə də, hətta uzananda belə ingilis dili öyrənirsən, bundan gözəl ola bilərmi? Yalnız bunlarla tanış olandan sonra, yəni bir neçə ildən sonra mən hal-hazırda danışdığım ingilis dilini bura borcluyam. Ora qədər olan hissəni qoyuram kənara, onlar mənə dərsdə falan kömək elədi. Amma bugün sərbəst ingilisə danışmaq, oxumaq, həyatımı, karyeramı irəli aparmaq. Bax, bu belə bugün öyrəndim yoldaşlar. Self-study ilə. Heç bir müəllim, heç bir nə bilim, mütəxəssis, heç bir kitab, dəftər kömək olmadı. Və indi isə bunu sizə təklif edirəm. Nə qədər gec deyil, fərq etməz. Mənim praktikamda 50 yaşlı bir həkimə də bu üsulla 2 il içərisində ingilis dili öyrətmiş idi demək istəmirəm, çünki self-study öyrətmirlər. Özü mənimsədi. Sadəcə mənim bələdçiliyimlə, mənim mentorluğumla, təklif etdiyim doğru proqramla və ən əsası da səbirli və disiplinli olması. Ona görə də sizin üçün də bu heç bir zaman gec deyil. İnanmayın o kurslara ki, artıq yaşın, nə bilim, adladı, 35 yaşın var, gecdir, ya da ki, sənin dil bilmək istedadın yoxdur. Bunlar hamısı miflərdir. Bu mifləri də dağıtmağın yeganə çarəsi self-study-dir. Self-study paketi barədə ətraflı məlumat əldə etmək üçün bizə müraciət edin.